Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl münasibəti ilə Quba Asan Həyat Kompleksində bayram yarmarkası təşkil edilib. Yarmarka yanvarın 6-sına dək davam edəcək. Yeni ilin Asan Həyat Yarmarkası adlanan aksiya çərçivəsində müxtəlif yerli şirkətlərin məhsullarının satışı həyata keçirilir. Həmçinin abadçıların əl işləri də sərgilənir. Asan Həyat konsepsiyası Asan Xidmət Mərkəzi ilə yanaşı ictimai yaşa obyektlərini də özündə birləşdirir. Vətəndaşlar operativ və nümunəvi xidmətlərlə bərabər bu konseptin istirahət və əyləncə imkanlarından da istifadə edir. Bu yarmarkada satılan məhsulların keyfiyyətinə söz olunmaz. Həqiqətən özüm də dadlarına baxmışam. Asan Həyat kompleksi vətəndaş rahatlığı üçün həyat standartlarının yaxşılaşdırılmasına yönələn müxtəlif həlləri əhatə edir. Yerli kiçik və orta sahibkarlar artıq öz deməli məhsullarını rahat şəkildə, əl çatan şəkildə təqdim edə bilirlər, tanıta bilirlər. Asan Həyat yarmarkasında yerli və əcnəbi turistlərin də iştirakı təmin olunmuşdur. Onlar maraqla bura gəlmişlər, iştirak etmişlər. Kompleksdə bayram yarmarkalarının təşkili ənənəvi xarakter daşıyacaq. Elmar Əbülfətoğlu, Məhərrəm Bağırov, Quba.